Axşamınız xeyir, hörmətli tamaşaçılar. Region xəbərlərində xoş gördüyü studiyada Natəvan Babayeva da əvvəlcə əsas xəbər başlıqları ilə tanış olun. 10 mülki şəxsin ölümü, uşaqlar da daxil olmaqla 40 nəfərin ağır yaralanmasına səbəb olan Gəncənin raketlə vurulmasından bir il ötür. Ermənistanın törətdiyi bu terrora, bu hadisəyə ən layiqli cavab da elə budur. Qarabağ Azərbaycandır. Təhsilini yarımçıq qoyub müharibəyə gedən qəhrəman şəhidimiz Mətləb Ələskarovu siz də tanıyın. Samux və Şəmkirdən olan 50 şəhid ailəsi və müharibə əlilinə mənzil verildi. 11 oktyabr 2020-ci il vətən müharibəsinin 15-ci günü. Müzəffər Azərbaycan ordusu vətən müharibəsində zəfərlər qazandıqca düşmən dinc insanlara qarşı daha aqressiv addımlara terrora əl atır. Düz bir il əvvəl bugün gecə saat 2-də Ermənistan növbəti dəfə Gəncəni döyüş bölgəsindən uzaqda yerləşən yaşayış məntəqəsini raketlə vurdu. 10 mülki şəxs öldü, uşaqlar da daxil olmaqla 40 nəfər ağır yaralandı. Həmin tarixə yenidən qayıdaq. Təsəvvür edin, gecənin bir yarısı raket səsinə oyanırsınız. Ətrafınızda dağılmış evlər, ağlayan körpələr, fəryad edən analar. Havada payızın soyuq nəfəsi var. Tərpənmək istədikcə dağıntıların altında bir az da itirsiniz. Düşüncəsi belə qorxuludur, hə? Mənfur qonşularımız yenə ölkənin ikinci böyük şəhəri olan Gəncəni hədəf seçdi. Bunlar heç biri müharibə filmindən və ya romandan fraqment deyil. Düz bir il əvvəlin bugünü Ermənistanın gecə saatlarında Gəncə şəhərində mülki insanlara hədəf alması nəticəsində xəsarət alan həmin o sakinlərin bir neçəsinin bizə söylədikləri idi o günlərdə. Mən elə məhəllədə idim. Gecə saat 2 idi təxminən evə girmək istəyəndə gördüm alov. Raket arxasında da alov keçdi binanın dalına, oturdum aşağı, ondan sonra partlayış baş verdi. Aləm qarışdı bir-birinə. Evində günlük zərərini görürsünüz. Tamam yaraşsala düşür. Bizdə salamat şey yoxdur. Bu terrorist deməkdir. Ancaq uşaqlarımızı öldürməkdir. Uşaq bağçasında olsaydı, o boyda uşaqlar ölsəydi nə olardı? Bu bir daha Ermənistanın təcavüzkar siyasətinin göstəricisidir. Görüntülər düşmənin növbəti terror siyasəti idi. Dağıntılar altında qalan yaxınlarını axtaranlar, valideynlərini itirdiyindən xəbərsiz körpələr, xəsarət alan ailə üzvlərinin xəbərini gözləyənlər. Bütün gecə hamı dağıntıların altından çıxarılan hər insana ümid olaraq baxırdı. O ümidlər dəfələrlə bu dağıntılardan çıxan toz olub səmaya buxarlandı. Törədilən hərbi cinayət yalnız dinç sakinlərə, evlərə deyil, yaxınlıqdakı tarixi abidələrə, iaşə obyektlərinə də zərər vurmuşdu. Həmin gün Ermənistan ordusu Mingəçevir su elektrik stansiyasını da hədəf aldı. Mingəçevir erməni təxribatçılarının yenidən raket atəşinə məruz qaldı. Raketlər Azərbaycan ordusunun hərbi hava hücumundan müdafiə qüvvələri tərəfindən zərərsizləşdirildi. Düşmən ordusu Ağdam, Tərtər, Ağcabədi və Füzuli rayonlarının kəndlərini də atəşə tutmaqda davam edirdi. Orada olan hər kəs bir danılmaz faktı anlayırdı. Artıq bu hadisələr heç bir sakini təəccübləndirmirdi. Mülki insanların hədəfə alınması da ilk deyildi. Çünki düşmənimizin nə qədər aciz, qəddar, vəhşi olduğunu hər kəs bilirdi. Təsadüfə bax, bugün həm də qızlar günüdür. Dünyaya gələndə sevinci qəlbimizə sığmayan, ayağına daş dəyəndə ürəyimiz parçalanan, dünyada hər kəsdən, hər şeydən qoruduğumuz qızlarımızın günüdür. Valideynsiz uşaq qənətsiz quş kimidir sanki. Uçmaq istədikcə çırpınır sadəcə. Həmin gün hadisənin qurbanı olan, kimsəsiz qalan qızlarımızın, uşaqlarımızın da uşaqlığının qatili oldu ermənilər. Burada heç bir hərbi obyekt yerləşmədən, yəni burada yaşayış evlərdir, 2 mərtəbəli binalardır. 7 bina xəsarət aldı, yəni dağıldı, qəzalı vəziyyətə düşdü. Çox sayda yaralılarımız oldu. Yəni,
ağır partlayıcı iyisi, yani göz toz dumanı, hiç kim birbirini görmürdü. Yani ancak kışkırıklar, ancak bağırıklar, yani böyle. Çok dehşet idi o günler. Evlerimizdeydi, yattığımız yerde. Yoruldu, eşittik. Ama kaçıştı eşiklere. Eşiğe çıkanda gördük. Darmadağın oldu her yer. Vətənimizi qoyub heç bir yerə getmədik. Ali Başkomandanımızın güclü siyasəti nəticəsində 44 günlük müharibəni qələbə çaldıq. Bu, ermənilər bizi qorxutmaq istədilər. Ancaq biz qorxmadıq. Dünyada hər şeyin öz qaydası var. Müharibənin də hətta qaydasız döyüşün belə özünə məxsus qanunları var. Bax, bu görüntülərin müəllifi, yəni erməni hakimiyyəti də insanlığın ən aşağı səviyyəsinin nümayişidir. Hərbi əməliyyatlar zamanı azad etdiyimiz torpaqlar isə düşmənə insanlıq dərsi keçmək idi. Atək! Dağıntılar altında qalan bu avtomobil və üzərindəki bu yazı. Bax, Ermənistanın törətdiyi bu terrora, bu hadisəyə ən layiqli cavab da elə budur. Qarabağ Azərbaycandır. Vəfa Ağabalayeva, Xəbərlər. Ordumuzun qarşısını almaq üçün düşmənin atdığı bu addımda heç kimi qorxutmadı. Çünki xalq bir nəfər kimi ya Qarabağ, ya ölüm deyərək qalxmışdı bu müharibəyə. Vətən sevgisini hər kəsdən və hər şeydən üstün tutan şəhidlərimizin qanı bahasına torpaqlarımızı 30 illik işğaldan azad etdi. Torpaqlarımızın işğaldan azad olunmasında iştirak etməklə həm də 1-ci Qarabağ müharibəsində şəhid olan əmisinin qisasını alan Astafa rayonunun Köçəskər kəndindən Mətləb Ələsgərovdan danışacaq bugün. Təhsilini yarımçıq qoyub müharibəyə gedən qəhrəmanımız yaralansa da döyüş meydanından çıxmadı, sona qədər vuruşdu və şəhid oldu. Vətən sevgisi böyük idi Mətləb Ələsgərovun. Torpaqlarımızı işğaldan azad etmək üçün məqam gözləyirdi. Bu istəklə magistratura təhsilini yarımçıq qoyub həqiqi hərbi xidmətə getdi. Hərbi xidmətinin 3-cü ayında vətən müharibəsi başladı. Gənc qəhrəman Haqq Savaşının ilk günündən döyüşlərə qoşuldu. Mətləb əsgəriyə gedəndə, mən onu yola salanda, Mətləb dedi, ana, mən gedirəm, müharibə qutaracaq. Siz rahat, qız gəlinləri hamısına dedi, siz rahat yata bilərsiniz. Mən gedirəm, müharibə qutaracaq, özüm sizi qoruyacam, bu müharibəni mən qutaracam. O sözü dedi, getdi Mətləb. Əmsinin yolunu davam elədi. Onun qisasını almaq üçün hərbiyə özü könüllü ərizə yazdı. Onun çünki əmsi 1-ci Qarabağ müharibəsində Lələkənd döyüşlərində şəhid olmuşdu. Həmişə deyirdi, ayətə icazə verin, mən institutumu, məktəbimi dayandırım, gedim hərbi xidmətimi davam edeyim, əmin qisasını alayım. Elə də elədi, aldı, özü də vətən yolunda, vətən uğrunda, qanından, canından keçdi, şəhid oldu. Qarabağ uğrunda gedən döyüşlərdə 12 şəhid verib Axstafanın Köçəskər kəndi. 12 əbədi qürur abidəsindən biridir Mətləb Ələsgərov. O, oktyabrın 7-sində Füzulinin Merdinli kəndində şəhadətə qovuşub. İki şəhid vermişəm bu evdə. Birincini 92-də vermişəm öz balamı, nəvəmi Qarabağı indi ikinci müharibədə vermişəm. Mənim sözüm yoxdur. El uğrunda vermişəm, vətən uğrunda vermişəm balamı. Biz uşaq vaxtından şəhid ailəsində böyümüşük, göz açıb o fəxrlə, o qürurla böyümüşük və belə deyim, o bizim damarlarımıza işləyib həmin fəxr hissi, o şəhidlik və onun vətənə olan sevgisi, istəyi onu şəhidliyə ucaltdı. Mən qardaşımın qəlbindəki o halallıqdan o qədər müdrik insan idi ki, o şəhidliyə ucalanda düzdür. Bacı olaraq qardaş itkisi çox çətindir. Amma onun adından nə xoş ona ki, o zirvəyə ucaldı. Qanı ilə əbədi zəfər tarixi yazanlardan olan Mətləb Ələsgərov dövlət başçısının sərəncamları ilə ölümündən sonra vətən uğrunda və Füzulinin azad olunmasına görə medalları ilə təltif edilib. Al Məmməd Nəbiyev, Lalə Məmmədova, ASTV Xəbər.
Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mətləb Ələsgərov kimi qəhrəman oğullarımızın şücayəti sayəsində vətən müharibəsində qüdrətli və məğlub edilməz orduya malik olduğunu nümayiş etdirən Azərbaycan eyni zamanda güclü sosial siyasətini göstərir. Prezidentin sərəncamına əsasən 2021-2025-ci illərdə şəhid ailələrinə və müharibə əlillərinə 11 min mənzil və fərdi ev veriləcək. Artıq bu proses başlayıb. Bugün Samux rayonunda da bu kateqoriyadan olan vətəndaşlar üçün yeni yaşayış kompleksinin açılışı olub. Məni 3 otaqlı mənzillə təmin etdilər. Çoxdan da bu günü gözləyirdim. Yəni, yaşayış mənzillərimiz biraz narahat idi. Ailə üzvlərimiz yerləşmirdi. Sağ olsunlar, 3 otaqlı mənzil verdilər, mənzillə təmin elədilər. İçində hər bir şərait. Samux rayonundakı yeni çox mənzilli yaşayış kompleksindən şəhid ailələri və müharibə əllərinə mənzillərin verilməsinə başlanılıb. 50 mənzil Samux və Şəmkir rayonlarının bu kateqoriyalardan olan sakinlərinə təqdim edilib. Ailə mənşəsi. Şəraitimiz çətin olduğuna görə növbədə durmuşduq, uzun müddətdir. Dövlətimiz sağ olsun ki, bizi çotaqlı, birinci gündə çotaqlı evdən təmin elədi. Təşəkkürümü bildirim. Dövlət post-müharibə dövründə şəhid ailələrinin və müharibə əllərinin sosial müdafiəsini diqqətdə saxlayır. Ötən bir ildə bu kateqoriyadan olan 31 min insan sosial dəstək paketi ilə əhatə olunub. Onların mənzil və fərdi evlə təminatı proqramı da 5 dəfə genişləndirilib. Dövlət başçısının sərəncamı ilə 2021-2025-ci illərdə bu kateqoriyadan olan vətəndaşlar üçün 11 min mənzil və fərdi ev tikiləcək. Post-müharibə dövründə cəmi bir il ərzində 31 min şəhid ailəmizi, müharibə əllimizə, müharibədə yaralanan vətəndaşlarımıza 38 min dövlət xidməti ancaq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən göstərilib. Şəhid ailələrinə, müharibə əllərinə verilən təqaüdlər orta hesabla 2 dəfə artırıldı. Və bu təqaüdlərin vaxtında təyin olunması, müavinət və pensiyaların vaxtında təyin olunması istiqamətində ciddi iş aparıldı və bugünə dək təqribən 17 min vətəndaşımıza bu müavinət təqaüdlər təyin olunubdur. Digər tərəfdən şəhid ailələri, müharibə ailələri üçün mənzillə, evlə təminat proqramı ciddi şəkildə genişləndirildi. Birisi cənab prezident bundan bağlı ki, sərəncam imzaladı və təkcə bu il 3 min ailəyə mənzilin, fərdi evin verilməsinə dair tapşırıqlar verildi. Şəhid ailələrinin üzvləri və müharibə əlilləri göstərilən diqqət və qayğıdan, o cümlədən də müasir tələblərə cavab verən yeni mənzillərlə təmin olunmalarından razılıq ediblər. Sağ olsunlar ki, bir iki gündə onu bizə verdilər, çotaq payıma düşdü. Evlatlarımla bir yerdə çox sevindik, Allah hamını sevindirsin. Çox sağ olun ki, hər şeydən razıyıq. Samux rayonundakı yeni çox mənzilli yaşayış kompleksi 9 binadan ibarət olmaqla 200 mənzillidir. Kompleksə 144 şagirdlik məktəb, 50 yerlik bağça, klub icma mərkəzi, 2 idman meydançası da daxildir. Xaliq Qurbanlı, Sədan Zeynalov, Samir Oruc, Xəbərlər. Buraxılışımız davam edir. Ölkədə 3-cü doza vaksinasiya başlayıb, o cümlədən İsmailıda COVID-19 infeksiyasına qarşı artıq təhsil və səhiyyə işçiləri, hüquq-mühafizə orqanlarında, sosial sektorda və ictimai iaşə ticarət mərkəzlərində çalışanların əksəriyyəti hər iki doza vaksin vurdurub. Bugün ikinci vaksini vurdurdum. Hamıya da məsləhət görürəm, gəlsin vurdursunlar. Heç bir narahatlığım yoxdur, heç bir şikayətim yoxdur. Elnaz Həbibova kimi İsmailıda hər iki doza vaksin vurduran sakinlərin ümumi sayı 40 mindən çoxdur. Yəni, əhalinin 64% artıq vaksinasiyadan keçib. Daha 7 min nəfər də vaksinin birinci dozasını vurdurub. Prosesin daha da sürətləndirilməsi üçün səyyar həkim briqadaları da yaradılıb. Bu briqadalar daha çox yaşlı və səhhəti ilə əlaqədar xəstəxanaya gələ bilməyən sakinlərə xidmət edirlər. Müraciət edən xəstələr hər tərəfli yoxlanılır, sənədləri nəzərdən keçirilir. Eyni onlarda əks göstəriş varsa, bunların sənədləri Bakı şəhərinə göndərilir. Mən onu deyərdim ki, xəstələrin, vətəndaşların əksəriyyəti bu PMLD-lərin işində yaxından iştirak edirlər. Bəzi sakinlər artıq 3-cü doza vaksin üçün müraciət edirlər və bu prosesdə başlayıb. Vaksin sarıdan çətinlik yoxdur, rayona kifayət qədər vaksin gətirilib. Bütün periferiyada bu vaksinasiya işini həyata keçiririk. Bugün də artıq əhalinin böyük bir kütləsi
birinci, ikinci dozalarını alıblar ve üçüncü dozaları müraciət edən çoxlu insanlar var. Ve məlumdur ki, bütün dünya praktikasında artık məlumdur ki, peyvənd yeganə metodudur ki, biz bu pandemiyaya qalib gələk. Özüm şəhərdə çalışıram. Hal-hazırda rayonuma gəlmişəm pandemiyayla əlaqədar ki, bu bəladan canımız qurtarsın. Minəm vurdurmuşam, heç bir problem yoxdur, heç kimdə çəkinməsin. Əhalinin peyvənd olunması koronavirus infeksiyasının geniş şəkildə yayılmasının qarşısını alır. Rayonda virusa yoluxanların sayı azalıb. Əli Səmədov, İbrahim Mustafayev, Günel Habilqızı, Xəbərlər. Yeri gəlmişkən, Səhiyyə Nazirliyi əhaliyə 3-cü booster dozu ilə bağlı çağırış edib. 3-cü doza üçün Azərbaycanda təsdiq olunan bütün vaksinlər istifadə oluna bilər. Buraxılışımızı bölgələrin təsərrüfat həyatından xəbərlərlə davam etdiririk. Yaxın vaxtlarda Zaqatalada fındıq qabığından kömür hazırlayan emal müəssisəsinin qurulması nəzərdə tutulur. Ölkəmizdə bu ilkə Yapon şirkətləri imza atıb. Ümumiyyətlə, Yaponiyadan tütünçülüyün inkişafına da dəstək var. Yaponiya şirkəti bir neçə ildir ki, bu səyahiyyə investisiya qoyur. Nəticədə Zaqatala, Şəki, Oğuz və Tovuz rayonlarında yeni tütün qurutma məntəqələri yaradılıb. Ölkəmizə səfər edən Yapon sahibkarların kənd təsərrüfatının müxtəlif sahələrinə maraq göstərdiyini və bu marağın səbəbini reportajımızdan biləcəksiniz. Torpaqları 30 il işğal altında qalan müharibənin ağrılarını çəkən azərbaycanlıların hansı hisslər keçirdiklərini yaxşı başa düşürük. Çünki 2-ci dünya müharibəsi zamanı biz də acılar yaşamışıq. İnsanlar əlak olub, şəhərlərimiz dağılıb. Yaponiyadan ölkəmizə gələn sahibkarların Qarabağa investisiya yatırıb bölgədə tütünçülüyün inkişafına dəstək vermək istəkləri həm də bu oxşar tale ilə bağlıdır. Ötən il Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin gücü ilə dəmir yumruğu ilə 1 milyondan çox qaçqını olan Qarabağı qaytardı. Yaponiya vətəndaşı olaraq deyə bilərəm ki, Azərbaycana dəvət etdiyim investorlarla bərabər biz həmin sevinci bölüşürük. Gələn ildən etibarən Qarabağda yatırımlar etməyi planlaşdırılır. Qarabağ, Azərbaycandır. Yaponiya şirkətlərinin investisiya ilə qarşıdakı bir neçə il ərzində Qarabağda təxminən 800 hektar sahədə tütün əkiləcək. Zaqatalada isə bu iş bir neçə ildir başlayıb. Yaponiyadan gələn sahibkarlar burada tütün qurutma məntəqəsinin işi ilə tanış olublar. Yaponiyadan gələn qonaqlar Azərbaycanda yetişdirilən tütün növləri ilə tanış olublar və tütünün sortlama prosesində iştirak ediblər. Tanışlıq zamanı bildirilib ki, oktyabrın 4-də Bakıda Yaponiya-Azərbaycan investisiya forumu keçirilib. Azərbaycanda görülən işlərin təqdimatı olub. İqtisadi əlaqələrin davamlı olacağı bildirilib. Tünçülüklə yanaşı, digər sahələrə də sərmayə qoyulması nəzərdə tutulur. Tezliklə Zaqatalada fındıq qabığından kömür istehsal edən emal müəssisəsi fəaliyyətə başlayacaq. Bundan əlavə meyvə tərəvəz məhsullarının qablaşdırılaraq Yaponiyaya ixrac edilməsi də planlaşdırılır. Sevinirəm ki, mənim də Azərbaycanda kənd təsərrüfatı sahəsinə investisiya yatırmaq imkanım yarandı. Sərmayə qoyduğum sahə üzrə iş artıq başlayıb. Zavodun fəaliyyəti ilə tanış olduqda düzgün addım atdığımı gördüm. Əminəm ki, bu layihə daim olacaq. Biz digər kənd təsərrüfatı sahələrinə, fındıqçılığa və ərzaq məhsullarının yetişdirilməsinə də investisiya yatırmağa hazırıq. Yapon şirkətinin investisiyası hesabına Zaqatala ilə yanaşı Tovuz, Şəki və Oğuz rayonlarında da tütün istehsalı müəssisələri fəaliyyət göstərir. Gələcəkdə bu şəbəkənin genişləndirilməsi 5000 hektarda tütün əkini nəzərdə tutulur. İstehsal edilən quru tütünün 70% isə xarici ölkələrə ixrac olunacaq. Nigar Davudova, Vüqar Mirzəyev, Vəfa Ağabalayeva, Xəbərlər. Taxılçılıqla məşğul olan fermerlər isə payız əkininə başlayırlar. Gələn yay bol məhsul götürmək üçün indidən nəzərə alınması vacib məqamlar var. Hansılardır? Qusardan hazırlanan reportaja baxaq. Hər bir fermerin istəyi çəkdiyi zəhmətin bəhrəsini görmək, xərci çıxarıb qazanc götürməkdir. Taxılçılıqla məşğul olan fermerin 1 hektara çəkdiyi xərci gəlincə, bu 12-15 sentner taxıla bərabərdir. Ona görə də fermer hər işi vaxtında görməyə çalışır ki, yüksək məhsuldarlığa nail olsun. Bunun üçün ilk növbədə torpağın analizi aparılmalı və vaxtında şumlanmalıdır. 40 dərəcə temperaturda sənsə gündüz, misal üçün, şum apara bilməzsən, traktor qızır, belə bir problemlər əmələ gəlir. Ona görə
gözledik ki biraz havalar soyusun. Şum gecikende sapin de gecikir, sapin gecikende yaxşı məhsul alınmır. Ona göre biz çalışırıq ki, baxmayaraq ki havalar isti keçir, havalar yaxşı keçir, çalışırıq ki vaxtında şum eləyək, yaxşı məhsul elde eləyək. Vacib məsələlərdən biri toxumun keyfiyyətli və məhsuldar olmasıdır. Mütəxəssislər dəmiyə şəraitində yetişdirilən taxıldan toxum kimi istifadə etməyi məsləhət görmürlər. Toxum yalnız suvarılan əkin zonasında becərilməli və sertifikatlı olmalıdır. Eləcə də yerli şəraita uyğun toxum seçilməlidir. Qobustan qısa vegetasiya dövrü qısa olmasına baxmayaraq yüksək məhsuldardır. Qırmızı gül isə vegetasiya dövrü nisbətən ona uzundur, məhsuldarlıq da yüksəkdir və quraqlığa qarşı davamlıdır. Və bu sortların və seçilməsi, respublikada toxum istehsalının düzgün aparılması və taxılçılıqda qarşıda duran ən önəmli vəzifələrdən biridir. Son illər görülən tədbirlər və dövlətin dəstəyi qusarlı tağılçılara da təsirsiz ötüşməyib. Güzəşli şərtlərlə alınan texnikalar, eləcə də əkin və məhsul subsidiyası artıq öz müsbət nəticəsini göstərir. Buğda məhsulu üzrə 32,1 sentner, arpa məhsulu üzrə isə 29,3 sentner məhsul almışıq. Ümumi 23,085 hektar ərazidən 72,480 ton məhsul əldə olunub. Hal-hazırda rayonda payızlıq əkinlərə hazırlıq işləri görülür. Payızlıq əkinə hazırlıq məqsədi ilə fermerlərin maariflənməsi mütəxəssislərin üzərinə düşür. Belə görüşlərdə bölgələrə uyğun sortların seçilməsinin əhəmiyyəti, toxumla yayıla bilən xəstəliklər və onlara qarşı mübarizə tədbirlərinin aparılması və digər mövzular əhatə olunur. Elnur Teymurov, Elçin Qurbanov, Röya Qarabağlı, Xəbərlər. Sonda hava haqqında məlumatla da tanış olaq. Rayonlarda sabah hava əsasən yağmursuz keçəcək, lakin bəzi şərq rayonlarında yağış yağacağı proqnozlaşdırılır. Ayrı-ayrı yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturunun gecə 11-16, gündüz 17-22 dərəcə isti, dağlara gəldikdə isə soyuq hava şəraiti gözlənilir. Temperatur gecə 0-3, gündüz 3-6 dərəcə olacağı ehtimal edilir. Və salam, mənim çatdıracağım xəbərlər bu qədər. Qarşıda isə sizi həmkarım Namiq Əliyevin təqdimatında iqtisadiyyat xəbərləri gözləyir. Diqqətiniz bizdə olsun. Sağ olun, salamat qalın.